Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər və abituriyentlər. Azərbaycan dili üzrə sual izahına baxacaq. Əvvəlcə sualı özünüz də videonu dayandırıb işləyə bilərsiniz, daha sonra isə izaha baxaq. Sual necədir? Deməli, sualda deyir ki, cədvəl əsasında uyğun fikirlərin sayını müəyyənləşdirin. Bu maddə sual biraz bizim üçün çətinlik yaradır. Niyə görə? Çünki say soruşur, 6 fikir var. Əgər 1, 3, 5, 2, 4, 6 belə seçim olsaydı daha rahat olardı. Amma say olanda biraz işimiz gəlizləşir. Cədvəldə uyğun fikirləri tapırıq. Demək ki, bu cədvəl əslində Venn diagramı düşünün. Müqayisə cədvəlidir. Bu 1 ilə 2 uyğun olmalıdır birinciyə. Bunu yazmayayım. 1 ilə 2 uyğun olmalıdır bu cümləyə. Yəni birinci cümləyə aid olmalıdır. Belə yazaq. A cümləsi. Bu da B cümləsi. 3-4 B cümləsinə aid olmalıdır. 5-6 isə həm A-ya, həm də B-yə ortaq olmalıdır. Gəlin baxaq. Cümlə belədir. Can evimə sığışmayan arzular, bu dünyada neçə dünya arzular. Bir də yolunda sabitdir. Ancaq insanı gah yoxuşa salır, gah düzə dünya. Feillər qurluqca düzəltmədir. Görə birinci cümlə ilə bağlı doğrudurmu? Sığışmayan sözü var burada. Bir də ki, arzular sözü var burada. Bu dünyada neçə dünya arzulayar. Amma burada deyir ki, sığışmayan arzular nələr? Yəni ona görə arzu sözü, arzuları da qramatik şəkilçidir. Yəni, gələcək zamanda olub, ar-ərin r-asını itirmiş formasıdır. Onda demək ki, bu düzəltmədir, sığışmayan da feili sifətdir. Sığmaq, sığışmaq. Həqiqətən də düzəltmə sözümü düzəltmə sözü. Onda belə çıxır ki, birinci fikir doğrudur. Niyə bura uyğundur? Doğrudur. İndi görək, hələ ki bu da uyğun gəlirmi yoxsa yox? Yolunda sabitdir ancaq insanı gah yoxuşa salır, gah düzə dünya. Salır sözü burada feildir. Salır sözü də sadə sözdür. Ona görə bu şərt bunu ödüyür, ödüyür, ortaq cəhətdə deyil. Sifət və zəifdən başqa digər əsas nitq hissələri işlənmişdir. Görək, həqiqətən belədirmi? Can isimdir, ev isimdir, sığışmaq feildir, arzu İsimdir, bu əvəzlikdir, dünya isimdir, neçə sual əvəzliyidir? Dünya isimdir, arzu, arzulayar feildir. İndi burada say varmı? Yoxdur. Ona görə də bu fikir ümumiyyətlə səhvdir. 3. Bağlayıcılar tabiəsi mürəkkəb cümləni həmcis zəflikləri bağlayıbdır. Baxaq, yolunda sabitdir. Ancaq insanı gah yoxuşa salır, gah düzə dünya. İndi burada diqqət eləyək nəyə? Dünya gah yoxuşa salır, gah da düzə salır. Nə dünya? Burada yadınızda belə saxlayın ki, tabiəs mürəkkəb cümlə hardadır? Yolunda sabitdir. Yəni, dünya yolunda sabitdir. Ancaq dünya belə insanı gah yoxuşa salır, gah da düzə salır. Ona görə tabiəs mürəkkəb cümlənə həm də həmcis zəflikləri bağlayıb, tabiəs mürəkkəb, daha doğrusu bağlayıcı. Bu yanlış yanaşmadır və ona görə də B variantı, üçüncü fikir də səhv fikir olacaq. Sonra, yəni uyğun deyil bu cümlə üçün. Quruluşca həm sadə, həm düzəltmə isim işlənmişdir deyir. Baxıram, görüm düzəltmə həm də sadə isim varmı bu cümlə ilə bağlı. Eyni zamanda elə bir fikir olmalıdır ki, bura aid olası olsa, onda ortaq cəhət kimi getməlidir. Demək ki, yol sadə sözdür, sabit sifətdir, bizə isim lazımdır, insan sadədir, yoxuş sadədir, düz sadədir, dünya sadədir. Həm sadə, həm cəzətmə isim işlənmişdir fikir, onda səhv çıxmış olur. Təsirlik halda olan söz, müəyyənləşdirici sözlə işlənərsə formaca dəyişəcək. Müəyyənləşdirici söz hansıdır? O, bu, həmin sözləridir. Burada da təsirlik halda zatən insanı yoxuşa salır. Kimi insanı zaten müəyyən təsirlik aldadır. Bu qeyri-müəyyəni artıranda bu müəyyənə çevrilmiş olur. Burada dünyanı arzulayar, belə olardı. Ona görə buna mən ını artırmaq üçün əvvəlinə o bu. Məsələn, bu dünyanı arzulayar, bu formaya düşər. Yəni bu dəyişər, buna aid deyil. Ona görə bu bir cümlə ilə bağlı doğru, bir cümlə ilə bağlı yanlışdır. Bizə ortaq fikir lazımdır. 6-da təsriflənən feil məlum növdə xəbər şəklində işlənmişdir. Təsriflənən feil burada arzular sözüdür. Bəli, xəbər şəklində, çünki qeyri qət gələcək zamandadır. Burada da salır sözü var. Bu da indiki zamandadır və xəbər şəklindədir təsriflənən feil. Onda belə çıxır ki, 6-cı fikir uyğunluqdur, 1-ci fikir uyğunluqdur. Ümumilikdə testin cavabı olacaq D variantı. Bu sual haqqında bu qədər. Növbət sualda görüşərik. Sağ olun.